Salam, hörmətli xanımlar və cənablar, əziz bizi izləyənlər. Bugünkü verilişimizin qonaqlarını sizə təqdim eləmək istəyirəm. Əsas qonağımız Sədaqət Qəhrəmanova, Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədr müavini. Hoş gəlir, Sədaqət xanım. Daha sonra həmkarlarımız sizə təqdim eləyirəm. Kulisas saytının baş redaktoru, yazıcı Ulucay Akif və Media News az saytının baş redaktoru Xəyalə Reis. Siz də xoş gəlibsiniz. Hörmətli tamaşaçılarımız, bizim bugünkü verilişimiz qadın problemlərinə həsr olunacaq və mən fürsətdən istifadə edib, düzü gec də olsa, bizim qadınlarımızı ötən 8 mart Beynəlxalq Qadınlar Günü münasibətilə təbrik edirəm. Onlara uğurlar, can sağlığı və ən əsası da xoşbəxt həyat arzulayıram. Yəni, istədikləri kimi yaşaya bilsinlər, arzularını həyata keçirə bilsinlər və isti, mehriban ocaqları olsun. Sədaqət xanım, deməli, son günlərin bir araşdırması və yaxud arayışıdır. Demək, BMT İnkişaf Proqramının nümayəndəsi Aygün Əhmədova xanımın bildirdiyinə görə, təbii ki, indi tək özünün qənaəti deyil bu, o çalışdığı təşkilatın görünür gəldiyi nəticədir. Nəticə də bundan ibarətdir ki, Azərbaycanda qadınlar kişilərdən 2 dəfə az qazanır. Mən qazanır sözünün altını biraz cizgiləyərdim. Bu mənada ki, qazanmaq bir başqa şeydir. Yəni, bir var haradasa işləyib, ancaq məvacib alırsan, bir də var ondan əlavə hansısa bir yəni, ailəni dolandırmaq üçün daha çox, belə deyək, vəsait əldə eləmək üçün çalışıb qazanırsan yəni. Bu nöqtəyi nəzərdən, məsələn, yenə də həmin o arayışa görə, dəqiq demirəm, ona görə üzr istəyirəm, güya ki, deyəcəm, siz indi düzəlişlər verərsiniz. Ümumi vəziyyəti təbii rəqəmlərə biraz tam istinad eləmək çətin ola bilər. Məsələn, hər ay orta hesabla qadınlar 361 manat alır, kişilər bundan 2 dəfə çox 670 manat. Burada belə bir məqamlar var ki, bəs məsul vəzifə tutan qadınların sayı faiz etibarından azdır, parlamentdə qadınların sayı azdır, nə bilim, belə deyək, hökumət strukturlarında qadınların sayı azdır və bu sanki problemdir. Ola bilsin problemdir, indi mən sanki deməyimlə deyil. Sadəcə olaraq mən indi Sovet devrində oxumuşam. Bizdə bir də görürsünüz, o zaman təbii ki, bir partiya var idi, Sovet İttifaqı, Komünist Partiyası idi. Həmin partiyaya üzv oldun, demək sən kariyeranda və ümumiyyətlə gələcəyin normal olmalıdır. Yox, partiya üzvü deyilsənsə, orada-burada nəsə fəhlə də ola bilərdin, yaxud hər halda böyük yüksək vəzifələrə səni 100% təyin etməyəcəkdilər. Hətta sosialist ölkələrinə, yəni xaricə gedəndə belə mütləq partiya komitəsi, raykomlar deyirdi onda, o səni araşdırırdılar, baxırdılar, sonra müsahibəyə dəvət eləyirdilər, nəsə suallar verirdilər. Bir məqam yadımdadır, bizdə heç əlaçı olmayan bir qızın həm də fəhlə ailəsindən idi. Demək, İnstitut Partiya Komitəsinin nümayəndələri bu qızın dalınca düşmüşdülər ki, sən mütləq partiyaya girməlisən. Bu da qaçırdı ki, mən partiya istəmirəm. İstəyənlər qalmışdı qıraqda, yəni o siyahı var idi ki,
fəhli olmalıdır, nə bilim, tutalım, qeyri-millət olmamalıdır, nə olmalıdır, nə mənə olmalıdır. Mən bu arayışı, hesabatı oxuyanda məndə təxminən belə bir təsəvvür yaranır ki, deməli, qabaq Sədaqət xanımın yadında olar, deyilirdi ki, bəs biz tutalım, bir qoyundan bir bala deyil, söz veririk ki, partiyanın qarşısında iki bala alacaq. Bu da təxminən elə bir şey oxşuyur. İndi deyirlər ki, sosialist öhdəlikləri götürürlər. Bəli, hə, öhdəlikdir. İndi burada da belə çıxır ki, demək biz ya kişiləri zorla işdən ayırmalıyıq, ya da qadınlara zorla deməliyik ki, sən parlamentə üzv olmalısan, yaxud bilmirəm hara. Bu öhdəlik məsələsindən mənim şəxsən heç cür xoşum gəlmir. İndi bu problemlərlə məşğul olan bir dövlət komitəsinin məsul şəxsi kimi bu barədə ümumi vəziyyəti necə qiymətləndirərdiniz siz? Hətta mən belə bir kəsə sual da verim. Sizin dövlət komitəsində sədr müavinlərindən kişi olanı var mı? Bizim bir aparat rəhbəri var idi kişi, o da getdi. Məsələ aktualdır, yəni mən belə deyərdim, əmək haqqına gəlirəm, yəni o pul qazanmağa gəlirəm. Biz qadınların kişilərlə bərabər təmsilçiliyindən danışırıq hər bir sahədə. Yəni gender bərabərliyi nöqteyi nəzərdən biz hesab edirik ki, qadınların qərar qəbul etmədə, dövlətin idarə olmasına müəyyən vəzifələrdə təmsilçiliyini biz təmin etməliyik. O dərəcəyə çatmalıyıq. Tutalım ki, götürək biz təhsil sahəsinə. Təhsil sahəsində daha çox qadınlar işləyir. Müəllim amma rəhbər vəzifədə daha çox kişilər çalışır. Yəni problem nədədir? Problem qadının inkişafı üçün müəyyən sosial problemlər var. Yəni biz deyə bilmərik ki, eyni vəzifəni tutan kişi və qadının əmək haqqında fərq var. Burada ümumi qazancdan gedir. Ümumi respublika üzrə kişilərin və qadınların qazancından söhbət gedir ki, kişilər daha çox qazanırlar, qadınlar daha az. Qadınlar işləmək xatirlərinə, o hardasa aldığı, təhsil aldığı peşəni yerinə yetirmək xatirinə, onlar çalışırlar, işləyirlər. Sıravı müəllim kimi, sıravı mühəndis kimi, yəni sıravı işlərdə daha çox təmsil olunurlar. Niyə? Qadın ailəsinə bağlıdır. Qadın birinci növbədə dünyaya evlad gətirən yaradıcı bir tərəfdir. Yəni, o evladın tərbiyəsi, biz desək də ata da iştirak eləməlidir, ana da iştirak eləməlidir, amma biz istəsək də, istəməsək də daha çox yük qadının üzərinə düşür. Çünki uşağı doğan qadındır, onu əmizdirən qadındır və yerbəyir eləyən qadındır. Ən azı 3 il dövlətin verdiyi qanuna görə qadın öz uşağı ilə məşğul olmalıdır və bu onun qarşısını alır, inkişafda qarşısını alır, hansısa bir karyerasının inkişafında qarşısını alır. Yəni, 3 il xeyli müddət. Bəli, xeyli müddətdir. Müəyyən o, necə deyərlər, bir peşəkar kimi o 3 ilin alınır sənir. Sən istəsən də, istəməsən də. Yəni, bu ölçüdən götürəndə qadın o istənilən vəzifəyə gedib çata bilmir. Kişilər daha rahat o stadiyaya gəlib çıxırlar. Ona görə də əgər işdə, rütbə üzrə kişilər daha yüksəkdədir, deməli onların əmək haqqı da yüksəkdir. Və ümumi hesablama gedəndə kişilərin əmək haqqı, qadınların əmək haqqına yox, qazancları daha çox olur. Və bu da normaldır. Və yaxud belə deyək, qadınların bu günləri... Normal deyəndə təbiidir yəni. Normaldır, təbiidir, bəli. Təbii bir prosesdir. Yəni, qadınların inkişafında onların əlini bağlayan, onların karyerasını qurmaq üçün, daha yüksək pillələrə çıxmaq üçün müəyyən sosial problemlər imkan vermir ki, kişi ilə bərabər o inkişaf eləsin. Və yaxud Azərbaycan gənc bir müstəqil dövlətdir. Və çox təəssüflər olsun ki, biz müharibədən keçmişik. Müharibənin də ən böyük təsiri qadınlara gəlir, zərbə vurur. Və o stresdən, o psixoloji durumdan çıxıb, öz karyerasının dalınca qaçmaq üçün, oradan inkişaf eləmək üçün, burada da Azərbaycan qadınlarına müəyyən problemləri yarandı və onlar hələ bu günləri kişilərlə bərabər addımlaya bilmirlər. Bugün hələ o komanda yetişir
bir müstəqilliyimizin ilk dövründə, Sovet dövründə yetişən kadrlar var idi ki, hansı ki, Heydər Əliyevin zamanında 7 icra hakimiyyətinin başçısı qadın var idi. Onlar Sovet dövründə yetişən qadınlar idi. Bugün yeni pakaleniya yetişmək üçün, yeni deməli, qadınlar yetişmək üçün hələ zaman lazımdır. Biz indi-indi görürük ki, müəyyən şirkətlərdə, müəyyən nazirliklərdə, departament rəhbərləri, ondan sonra agentliklərin rəhbərləri, qadınlar artıq görürlər, görünürlər. Və zaman gələcək ki, nazir qadın da olacaq, icra hakimiyyətinin başçısı qadın da olacaq. Bugünləri bütün icra hakimiyyətlərində mavinlərdən biri qadındır. Onlar yetişməlidirlər və gəlib o səviyyəyə çatmalıdırlar. Ona görə yəni bu nöqtəyi nəzərdən ölçünü götürəndə təbii ki, ümumi Azərbaycan Respublikasında çalışan kişi və qadınların qazancını ölçəndə baxıb görürük ki, yəni qadınlar kişilərdən daha az qazanırlar və yaxud sahibkarlıq fəaliyyətini götürək. Yəni burada subyektiv məqamlar var yəqin ki, amma əsas deyil. Yəni bunu hansısa bir hüquqi baza əsasında qadınların qarşısı kəsilmir, yaxud hansısa bir təziklər olmur. Yəqin ki, var təktük təziklər də var, amma təktük fərdi qaydada nəyəsə bir qərəzlik ola bilər. Yəni bu ümumi götürə bilməz. Respublikada yəni buna ümumi nəzər salmaq olmaz ki, ümumilikdə qadınların qarşısı alınır, onların inkişafına şərait yaradılmır. Bütün hüquq baza var. Yəni qanun hər kəsə eyni qaydada şamil olunur. İnkişaf etmək istəyən hansısa bir sahədə qadının qarşısını alan yoxdur. Yəni onun ailəsində, evində əgər şərait imkan verirsə, o inkişaf eləyir, o gedir. Yox, imkan vermirsə, deməli, o hələ gözləyir, uşağını tərbiyə eləyir, yetişdirir, böyüdür, müəyyən yaş həddi gəlir. O yaş həddi gələndə qadın var ki, özündə cəsarət tapır və davam eləmək istəyir, öz karyerasını inkişaf etdirmək istəyir. Amma qadın var ki, sönür. Elə ailə işində, uşaqların tərbiyəsində qalaraq və sıravı işçi təbəqəsində qalaraq fəaliyyətini davam etdirir. Yəni, budur mane olan qadına. Qadının inkişafı üçün, o bərabərliyi təmin etmək üçün müəyyən sosial məsələlər var ki, onlar mane olur qadının inkişafına. Və yaxud belə götürək, yəni hansısa şirkətdə qadın çalışır və orada çalışan qadınlar üçün bugün şirkət rəhbərliyi hansı sosial layihələr həyata keçirdir. Bugün, misal üçün, biz komitə olaraq bizim qarşımızda bu məsələ bir problem olaraq durur və biz düşünürük ki, şirkətlər qarşısında bu məsələni qaldırmaq lazımdır. Qadının işləməsi üçün, çalışması üçün, o bərabərliyi təmin etməkdən ötürü hər bir müəssisə qadın üçün hansı şəraiti yaradır? Çünki hər bir müəssisənin sosial layihələr həyata keçirmək üçün büdcəsində mütləq yəni vəsait var. Amma onlar hara sərf olunur, necə sərf olunur? Bax, bu problemdir. Misal üçün, Qafqaz Universiteti var idi, indi Mühəndislər Universitetinə çevrilib. Mənim yadımdadır, orada müəllimlər üçün, müəllimələr üçün belə bir şərait yaratmışdılar. Uşaq otağı var idi və orada bir əməkdaş var idi. Müəllim universitetə gələndə dərs deməyə uşağını da özü ilə gətirirdi. Uşağı verirdi o uşaq otağına. Gedirdi dərsini deyirdi və qaydanda da uşağı götürürdü, gedirdi. Bu universitet müəllimə üçün bu şəraiti yaratmışdı. Yəni, qadının o problem yaradan bu sosial məsələlərdir. Bugünləri böyük şirkətlərdə, misal üçün, zamanında Azneft şirkətində, Azneft sistemində. İndi Sokar deyirik. İndi Sokar deyirik. Azneft olan vaxtında. Bəli. Deməli, Azneftin bütün qurumlarında onlar işçilər, qadın işçilər, bağçalar tikirlərdi. Onların bağçaları var idi. Və o sistemdə çalışan qadınlar uşaqlarını demək olar ki, çox az məvacibə o bağçaya qoyurlardı və rahat gəlib işləyirlərdi. İşdən çıxanda da bağçadan uşaqlarını götürüb gedirlərdi. İndi yoxdur. İndi yoxdur. Hə, o sistem və bağlıdır. Bu tək Sokara aid deyil. Bu başqa böyük şirkətlər var ki, Azərbaycanda fəaliyyət göstərirlər. Amma qadın olan işçilərin vəziyyəti ilə maraqlanmaq və onlara müəyyən şəraitin yaradılmaq istiqamətində düşünürəm ki, bu şirkətlər düşünməlidirlər. Əgər biz 2006-cı ildə gender bərabərliyi haqqında qanun qəbul etmişik və bu qanunun yerinə yetirilməsi ilə bağlı
bugün Milli Məclis qarşısında biz komite olaraq hesabat veririk, qanun necə yerinə yetirilir. Və o hesabatı hazırlamaqdan ötürü biz müəyyən şirkətlərə, nazirliklərə, komitələrə müraciət edirik. Genderlə bağlı, gender qanunun yerinə yetirilməsi ilə bağlı hansı işlər görüblər, hansı tədbirlər həyata keçirdiblər. Və bu təhlili apardıqca bu məsələlər çıxır ortalığa. Yəni, belə deyək də, nazirliklərdə gender məsul şəxslər var, gender məsələləri üzrə məsul şəxslər fəaliyyət göstərir. Amma onlar nə ilə məşğul olurlar, onların vəzifələri, hüquqları nədən ibarətdir, bu hələ sualdır. Bax, məhz bu qanunun yerinə yetirilməsindən, gender məsələlərini o şirkətdə həyata keçirtməkdən ötürü gender məsul şəxslər təhlillər aparmalıdırlar. Amma ştat vahidi vardır. Deməli, nazirin əmri ilə məsul işçilərdən biri nazir mavini səviyyəsində, onun üzərinə əlavə bir ictimai öhdəlik kimi qoyulur ki, yəni o şirkətdə bu məsələlərlə bu məsul vəzifəli şəxs məşğul olmalıdır, onun təhlilini aparmalıdır. İndi biz hesabata hazırladığımız müddətdə artıq bu insanlar başa düşüblər ki, bununla məşğul olmaq lazımdır. Və bu məşğuliyyətdən biri də bir şirkət olaraq sən qadın əməkdaşları üçün hansı şəraiti yaradırsan. Çünki kişini yox, məhz qadını o sosial məsələlər əlinə ayağını bağlayır və onun inkişafına, kariyera irəliləyişinə imkan verir. Sosial məişətdən irəli sosial məişət problemləri, bəli, onları həll eləmək dönütür. Adi bir şirkət, misal üçün, gün ərzi mərkəzi yaradarsa, o şirkətdə çalışan qadınlar, uşaq dərsdən çıxır, hara getəcək, bəlli deyil. Qalır açıq məsələ. Ana özünü tam işə də verə bilmir. Fikri qalır uşağın yanında. Kimin yanına getdi? Anasının, nənəsinin, bibisinin kimin yanına getdi? Bu bir sual olaraq və bir problem olaraq qadının içərisində qalır. Amma o şirkət bir gün ərzi mərkəzi yaratsa və uşaq dərsdən çıxıb o gün ərzi mərkəzə getsə, qadın işdən çıxanda uşağını götürüb rahat evinə gedə bilər və onun məhsuldarlığı da yaxşı olar. Çünki düşüncə haradasa başqa yerdə olanda o işin məhsuldarlığı da yetərincə deyil. Ona görə bunların hamısı deməli, qadının inkişafı üçün qarşımızda duran müəyyən problemlərdir ki, bu istiqamətində müəyyən tədbirlər həyata keçirilir. Və təbii ki, əmək haqqı, qazancı hesablayanda, bayaq dediyim kimi, sahibkarlıq fəaliyyətini. Bütün böyük sahibkarlar hamısı kişilərdir. Bir, iki qadın tapmaq olar ki, böyük sahibkar onu adlandırmaq olar. Hamısı kiçik xırda bizneslə məşğul olurlar. Çünki onların imkanı yoxdur daha güclü inkişaf eləməyə. Müəyyən problemlər, müəyyən şəraitsizliklər imkan vermir. Amma qanun hamı üçün eynidir. Kişi üçün də, qadın üçün də qanun eynidir. Yəni, o qanundan istifadə edib hər kəs inkişaf eləyə bilər. Və düşünürəm ki, bu istiqamətdə təhlillər aparmaq və təhlillərin nəticəsi olaraq tədbirlər həyata keçirtməyə ehtiyac vardır. Xəyalə xanım, buyurun. Əvvəla salamlayıram hər birinizi. Belə bir sual vermək istəyirdim ki, 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində mən müxtəlif peşə sahələrində, xüsusən də kişi işlərini görən sahələrdə Azərbaycan xanımlarından, məsəl üçün metropolitində qatar idarə edən ilk və tək maşinistdən, sonra qadınlara sürücülük təlimi keçən xanımdan, daha sonra gəmi kapitanı xanımından, yəni müxtəlif peşə sahələrində çalışan xanımlardan müsahibələr aldım və onların hamısı dedi ki, bizim sahələrimizdə doğrudan da gender bərabərsizliyi var. Məsəl üçün, deməli, təlimçi xanım deyir ki, hər hansı bir kişi qəza törətdikdə saytlar bunu yazmırlar ki, kişi sürücü qəza törətdi. Amma xanım hər hansı bir qəza törətdikdə saytlar başlığa manşet edir ki, xanım sürücü qəza törətdi və onun altından başlayırlar şərh yazmağa ki, xanımdan da sürücü mü olar və bu tip. Eyni zamanda gəmi kapitanı olan xanım da deyir ki, yəni mənim atam mənə deyirdi ki, yəni xanım avtomobil idarə etməz. Mən onda atama dedim ki, nəinki avtomobil, gəmini belə idarə eləyərəm. Sırf o prinsip əsasında xanım gəlib gəmi kapitanı olub. Eyni zamanda maşinist xanımımız da. Yəni bu kimi hallarla çox tez-tez rastlaşırıq və adətən cəmiyyətimizdə qadınlar bu kimi vəzifələrdə çalışanda onları qəbul etmirlər və linç etməyə çalışırlar, sosial şəbəkələrdə statuslar yazırlar və bəziləri xanımdan
belə deyək də, avtomobil idarədən olmaz, gəmi kapitanı olmaz və bu tip elə ailəmizin özündə də elə ailə üzvlərimizdə başlayır və cəmiyyətdə bu tip qəbul olunmuş belə deyək də, qanunları qırmaq üçün hardan başlamaq lazımdır? Yəni necə etmək lazımdır ki, artıq cəmiyyət də bu xanımlar, yəni xanımların kişişlərində işlərini görməyini artıq qəbul edə bilsinlər? Bu stereotiplərdir. Bu stereotip həm kişilərin düşüncələrində, şuurlarında kök salıb, çox təəssüflər olsun ki, qadınlarında, tək-tək qadınlar olur ki, deyir ki, mən niyə olmayım? Və siz dediyiniz kimi, mən də o süjetlərə baxdım və biz bilirik, artıq bugün elə bir yeni bir nəsil yetişir. Və bu nəsil qarşısında kişi qadın peşəsi yoxdur. Bu günləri qadınlar hər bir sahədə o sənətlərin verirlər, oxuyurlar, təhsil alırlar və inkişaf etmək istəyirlər ən azı. Düzdür, çoxluq olmasa da, amma bu artıq bu hüceyrələr var. Bu stereotiplərdir və dediyim kimi çox təəssüflər olsun ki, qadınlar da belə düşür, mən qadınam, mənə olmaz. Mən qadınam, mənə qarşı zorakılıq olursa, mən buna dözməliyəm. Çünki mən qadınam. Mən əgər bu ailəyə ərə gəlmişəmsə, mən buradan çıxa bilmərəm. Elə burada da qalmalıyam, bütün çətinliklərə, əziyyətlərə, hüquq pozuntularına dözməliyəm. Yəni, bu qadının, qadında olan stereotipdir. Və kişilər təbii ki, daha çox belə düşünürlər və çox təəssüflər olsun ki, yəni bu bizim kişilərin, insanların şuurlarında kök salmış bir stereotiplərdir və çox təəssüflər olsun ki, siftə belə ifadələr var idi, təhsilsiz insanlar belə düşünə bilirlər. Amma çox təəssüflər olsun ki, bugün tək-tək təhsilli yox. Təhsilli insanlar tanıyıram ki, ali təhsilli, hətta elm dərəcəsi olan insanlar qadına qarşı münasibətdə çox o necə deyirlər, yəni bu stereotiplərlə yaşayan insanlardır. Mağara düşüncəsi. Bəli, mağara düşüncəsi. Mən çox bəzən elə faktlarla biz rastlaşırıq ki, çox təəccüb eləyirəm. Məsəl üçün belə bir fakt olmuşdu. Gəlin həkimdir. O işləmək çalışmaq istəyir, amma qaynatası imkan vermir. Qaynatası ali təhsilli, elmi dərəcələri Azərbaycan universitetlərinin birində dərs deyən bir şəxsdir. Və bunun düşüncəsi, öz gəlinə qarşı düşüncəsi belədir. Sən həkimsən ki, sən kişilərə baxa bilməzsən, sən həkimlik eləyə bilməzsən, yəni otur evdə. Yəni bu problemlə qadın bizə müraciət eləmişdi. Təbii ki, biz müdaxilə elədik və çalışdıq onun problemini həll etməyə. Yəni bu stereotiplər çox uzaqdan gələn stereotiplərdir. Ailədə yetişən, ailədə o necə deyirlər, kök salan və o şuurlarda, praktikada biz görürük, bunu eşidirik. Ona görə bu istiqamətdə müxtəlif tədbirlər həyata keçirmək lazımdır. Məsələn, qadının inkişafına ən çox təsir eləyən ona qarşı olan zorakılıqlardır. Məişət zorakılığı dediyimiz ifadədir. Və bu zorakılıq ailədə baş verir. Mən cəmiyyəti qoyuram kənara, cəmiyyətin etinasızlığı ola bilər, amma zorakılıq ailədə baş verir. Və ailədə baş verən zorakılığı təhlil eləyəndə baxıb görürsən ki, yəni təsirli insan da qadının hüquqlarını poza bilər və ona qarşı münasibətdə stereotiplər dolu düşüncələrlə yaşaya bilər. Deməli, bu istiqamətdə bilirsiniz ki, məişət zorakılığı haqqında qanun var. Və bu qanunun yerinə yetirilməsindən bağlı 20-ci ildə cənab prezident məişət zorakılığının aradan qaldırılması üçün milli fəaliyyət planı imzaladı və o istiqamətdə biz müxtəlif tədbirlər həyata keçirilir, təhlillər aparırıq, hüquqi bazanın mükəmməl olmasından ötürü, qanunvericilikdə dəyişikliklər etmədən ötürü biz müəyyən təkliflər hökumətə çıxırıq, veririk və nəticəsini də alırıq, yəni ona nail ola bilirik. Amma ən vacibi nədir? Yəni, biz bəzən məişət zorakılığına məruz qalan şəxslə məşğul oluruq, yəni qadınla məşğul oluruq. Onun problemləri ilə, onu harasa yerləşdirməklə, uşaqların qayğısını çəkməklə. Amma biz unuduruq ki, zorakılıq törədən qalır kənarda. Biz zorakılıq törədən bir zorakılıq törədir, sonradan növbəti dəfə yenə də zorakılıq törədir. Yəni o psixologi ilə, o stereotiplə yaşayır. Ona görə bugün biz qarşıya məsələ qoymuşuq. Məişət zorakılığında əsas hədəf kimdir? Əsas hədəf zorakılıq törədəndir. Əsas hədəf o zorakılıq mühitində yetişən uşaqlardır. Onların psixikası necə formalaşır? O zorakı mühitdə o uşaqlar necə formalaşır və cəmiyyətə necə inteqrasiya olacaq? Ona görə bu istiqamətdə bu çox çətin bir prosesdir. Ailəyə girmək, ailəyə müdaxilə eləmək,
O mənşə zorakılığı biz adətən fiziki zorakılıqla məşğul oluruq. Onun problemlərini aradan qaldırmağa. Amma zorakılıq psixoloji zorakılıqdır əsas. Mənəvi zorakılıqdır, iqtisadi zorakılıqdır. Hansı ki, çox xırda-xırda ailədə inkişaf eləyir və o gəlir yüksək pilliyə, fiziki zorakılığa çatır. Bax, o mənəvi psixoloji, iqtisadi zorakılığın qarşısını almaqdan ötürü tədbirlər həyata keçirilməlidir. Və yaxud biz icra hakimiyyətlərlə işləyirik. Hər icra hakimiyyətində gender zorakılığı və uşaqlara qarşı zorakılıq üzrə monitoring qrupları var. Bunlar öz rayonlarında təhlillər aparmalıdırlar, tədbirlər görməlidirlər və s. Və biz müraciət edirik ilin yekununda onlardan məlumat istəyirik ki, il ərzində nə qədər fakt olub. İcra hakimiyyəti var ki, bizə yazır ki, bizdə il ərzində məişə zorakılığı faktı baş verməyib. Yəni, paradoksdur. Yəni, bu mümkün olan şey deyil. Yəni, biz il ərzində biz özümüz məişə zorakılığı faktı ilə bağlı ərzələri onlara göndərmişik. Amma onlar laqeytlik mi deyim, işinə etinasızlıq mı deyim, yəni hələ münasibət fərqlidir. Məişə zorakılığının qarşısını almaqdan ötürü müəyyən qurumların münasibəti fərqlidir. Biz bugünləri bələdiyyələrin məişə zorakılığının qarşısını almaqdan ötürü onları cəlb eləmək istəyirik. Yəni, bələdiyyələr məsələni belə qoymuşum. Sabunçu rayonunda belə bir pilot layihə həyata keçirdirik. Onların 10 bələdiyyəsi var və bütün bələdiyyələrdə gender komissiyaları yaranıb. Və bu komissiyalar öz ərazilərində olan ailələrin təhlilini aparırlar, risk qrupuna aid olan ailələri müəyyənləşdirirlər. Və o risk qrupuna aid olan ailələrlə başlayırlar işləməyə. Yəni, o fiziki zorakılıq dərəcəsinə çatmamaq üçün öncədən tədbirlər həyata keçirdirlər ki, yəni, məişə zorakılığının qarşısı alınsın. Ona görə bu məsələlər çox incədir, çox incədir. Və bu istiqamətdə tədbirlərin həyata keçirilməsi çox incə yanaşma tələb eləyir. Yəni, hər kəsin fərd olaraq bu məsələyə münasibəti bilinməlidir, ortaya qoyulmalıdır. Hətta mətbuatı götürürəm mən. Məsələn, mətbuat elan eləyir ki, kimsə intihar elədi. Çox özdə belə marifləndirici, təbliğ edici şəkildə. Və yaxud hansısa ailədə məişə zorakılığı baş verib, ər arvadını, uşaqlarını öldürüb. Bunu dönə-dönə reklam eləyirlər. Belə olmaz, qəti olmaz. Bu, ailə məsələsidir. Ailə məsələsindən reklama, şova çevirmək olmaz. Bilirsiniz, nə baş verir? Yəni, eyni situasiyada olan ailələr qulaq asır bu məsələyə, baxırlar və bir örnək kimi götürürlər. Elə o kişi düşünür ki, mən də elə ailəmi, uşağımı qətlə yetirə bilərəm, öldürə bilərəm, döyə bilərəm, incidə bilərəm. Yəni, belə bir mesaj verilir. Və yaxud intihar. İntiharı elə verməlidirlər ki, yəni, intihar halı baş verib. Niyə baş verib? Sən başqa yol seçə bilməzdin mi? Belə suallar əgər mesaj ötürülsə və o bu cür təhlil olunsa ki, yəni intihar yox, başqa yolu var. İntihar sənə nə verdi? Və yaxud qadını öldürdün, arvadını öldürdün, bu sənə nə verdi? Sən həbs olundun və həyatın məhv oldu. Yəni belə mesajlar vermək əvəzinə, əksinə bunu çox eybəcər formada cəmiyyətə ötürürlər və bu yaxşı hal deyil, mən düşünürəm ki, mətbuat da, yəni mətbuat işçiləri də bu istiqamətdə düşünməlidirlər və hansı formada əhaliyə mesaj versinlər, o barədə düşünməlidirlər. Ulucay, siz jurnalist olmaqla yanaşı həm də yazıcısınız. Bu mövzular barədə nə düşünürsünüz və nə kimi suallarınız var? Buyurun. Bilirsiniz, əslində xanımların danışdığına qulaq assam, düşünürəm ki, mənim indi yaşadığım hazırda rejim, sistem belə deyək, kapitalizm rejimidir və bu rejimdə iş verənlər... Rejim, yəni ictimai quruluşu nədir? Bəli, bəli, bəli. Buyurun. İndi, məsələn, sizin gördüyünüz sosializm rejimi olub, Sovetin vaxtında... Sosializm olmayıb, adı olub. Adı olub. Ən azından adı olub. İndi, mövcud olan kapitalizmdir və mənə elə gəlir ki, bu dövrdə onsuz da iş verənlər, belə deyək, iş sahibləri insanlara qadın və kişi kimi baxmır. İşçi qüvvəsi kimi baxır. Qabiliyyətinə görə. Qabiliyyətinə görə baxır. Yəni, o işə götürəndə kimisə nəzərə almır ki, bu qadındır, ona görə götürüm, yoxsa kişi də ona görə götürüm. Ona işini görən, işini aparan və ona pul qazandıracaq İnsan lazımdır, işçi qüvvəsi lazımdır və
İndi bu məncə ayrı seçkilik deyil. Belə deyək, inananlar üçün ilahidən, inanmayanlar üçün təbiətdən belə bir ki, kişilər daha fiziki baxımından məsələn daha güclüdürlər. Müxtəlif çətin işlərdə, peşələrdə çalışa bilirlər. Məsələn, mədənlərdə işləyə bilirlər, nə bilim, inşaatlarda işləyə bilirlər. Yəni, ağır kimi fiziki qüvvət, işləri görə bilirlər. Və bu fiziki olmaq. İşlərin gəlirləri də, məsələn, daha yüksək olur. Və biz sonda o rəqəmlərə baxanda, əlbəttə ki, bir mədəndə aylar boyu işləyən bir kişinin maaşı ilə məktəbdə hansısa bir sahədə işləyən qadının maaşında əlbəttə ki, fərq olacaq, gəlirində fərq olacaq. Ama əslində bu, müəllim daha çox məvacib olmalı, daha elə çox, deyilmi? Bəlkə də elədi, yəqin ki elədi, amma çünki o gələcək nəslimizi yetişdirir. Elədi. Amma söhbət riskli sahələrdən gedirsə, məsələn, bunun ən azından nəzərə almalıyıq ki, burada həyat faktoru, həyat amili var. Bu işdə məşğul olan adamlar həyatını itirə bilər. Bu belə yəni onun əmək haqqına riskli sahələrdir. Şaxtaçılardır, neft buruqlarında işləyənlərdir, gəmiçilərdir. Hərbi sahədə çalışanlardır, bu gör milyonlarla adamdan gedir söhbət. Yəni, dünya üzrə ilə baxanda görürsən ki, burada kiçik rəqəmlərdən getmir hərbiçilərdir. Məsələn, Sədaqət xanım dedi ki, müharibə deyir, qadınlara daha çox təsir elədi, amma kişilər öldü. Yəni, bundan onun, daha böyük təsir. Onun yükünü daşıyan qadınlar. Yükünü daşıyan qadınlardır, sahibətin yaşayan kişilərdir. Kişilər ona, öldü müharibədə. Ona uyğun bir öldü, ailə qaldı, uşaq qaldı, bu yük qaldı qadının çiynində. Qadın artıq kariyerə barədə düşünə bilməz. Qadın fikirləşməlidir ki, mən ailəni necə yola verəcəm. Yəni, o nöqtəyi nəzərdən ağırlıq qadınların üzərinə gəlir. Ümumilikdə demək istədim ki, yəni, müharibə kişilərə daha çox təsir elədi. Onda belə çıxır ki, demək kişi sağ ikən də problem yaradır qadın üçün. Öləndə də problem yaradır, elə görsəndir. Və mən... Yəni, belə çıxdı problem yaradan bizik də. Elə görsəndir. Yəni, bilirsiniz, əslində biz buna təkcə rəqəmlər olaraq baxmamalıyıq, həm də mental olaraq baxmalıyıq ki, Azərbaycan reallığı, məsələn, Sədaqət xanım yenə dedi ki, kişilərin şuurunda bu məsələlərdə, məsələn, qadına o işi icazə verməmək, bu işi icazə verməmək kimi var. Amma qadınların təfəkküründə də, məsələn, xüsusən Azərbaycan qadınlarının təfəkküründə də bəzi mənə görə qüsurlar var ki, məsələn, bugün kişi qadından daha çox qazanmasa, Azərbaycan qadının təfəkkürü necədir? Nə edirəm məndən daha az qazanan kişiyə? Yo, tək bizimkilər deyil. Ərə gedin. Ümumi insan hətta. Yəni, ən azından Azərbaycan mən gördüyümdən danışıram ki, yəni Azərbaycan qadını, heç yaxşı ki, Azərbaycan kişisi Azərbaycan qadından daha çox qazanır, yoxsa heç insanlar evlənməzdi, belə görsən, qadınlarımız evlənməzdi. Bəlkə boşanmaların sayının artmasının səbəblərindən biri də budur. Ola bilər? Bəlkə də. Və bilirsiniz, bir tərəfdən də onun fikirləşirəm ki, qadınlar bunun fikrini eləməməlidir. Çünki onsuz da kişi qazandığını axır əvvəl gətirib xanımına xərcləyir, xanımı üçün qazanır, ailəsi üçün qazanır. Bunu da fikirləşmək lazımdır. Yəni, kişinin onsuz da qazandığı pul da onsuz da gəlir, təzədən qadına qayıdır. Məncə, məsələlərə bu cür pozitiv də baxmalıdır. İdealda elədir. Sədaqət xanım, necə düşünürsünüz? Yenə kişi münasibəti, yanaşma, təbii, kişi təbii. Yanaşması. Bax, görürsünüz, təbii. Yəni, məsələlərə bu cür yanaşır. Amma belə deyək də, qadın, hər bir qadın, hər bir qız istəyir ərə getsin, ailə qursun və dünyaya evlat gətirsin. Hər bir qızın arzusudur. Amma o ailəni quranda baxır, o hansı mühitə düşür. Bax, bu əsas məsələdir. Hansı mühitə düşür və ona münasibət necə olur? Təbii, qadın istəyir ki, ər qazansın, gətirsin, qadın da evdə yer bə yer eləsin. Bu normaldır. Amma mən düşünmürəm ki, qadınlar əsasən kapriz eləyirlər ki, kişi az qazandı, az gətirdi və ona görə evdə davadalar salsınlar və problemlər yaratsınlar. Yəni, kütlə çoxluq götürəndə, yəni qadının düşüncəsi belə deyil. Hətta baxmayaraq ki, qadın evdə müəyyən
hüquqları pozulur, müəyyən zorakılığa məruz qalır, müəyyən o aşağılanır və s. yenə də dözür. O mühitə dözür, ailəsini dağıtmamaq üçün. Yəni, biz danışırıq, deyir, mən istəmirəm uşağım atasız böyüsün. Mən istəyirəm ailəni saxlayam. Ər boşayır, bunu boşanmaq istəyir, verir məhkəməyə. Qadın gəlir, bizə müraciət edir ki, elə eləyin ki, mənə boşamasın o. Məni boşamasın. Yəni, ailəni saxlamaq üçün, ailəni qorumaq üçün qadın həmişə ailənin qorunmasından ötürü çalışır. Yaş həddi və sosial zümrəsinin nümayəndələridir. 35 yaşına qədər. Çünki birisi yəni, gənc. Nəyə görə deyirəm? Adətən o cür düşünənlər biraz, belə deyək də, yaşda daha, yaşı daha çox olanlar ola bilər. Mən sadəcə olaraq indi baxıram ki, bəlkə də səhv eləyirəm, indi səhvimi düzəldərsiniz, siz gəncsiniz. Biz də ən azı 2-3 dəfə cavansız məndən. Psad boşanmaq istəyənlərin, deyəsən, mütləq əksəriyyəti xanımlardır. Elədirmi, yoxsa o nisbəti bilirsinizmi? Siz yəqin ki, bu işlərlə də məşğul olur. Nisbəti deyə bilmərəm, amma yəni o münasibət nöqteyi nəzərdən qadınlara qarşı ki, bu münasibətlər pozulur, daha çox o zorakılığa məruz qalan qadınlar, daha çox onlar qadın müraciət edir ki, mən boşanmaq istəyirəm. Və kişi boşamaq istəmir, elə o qaydada davam eləmək istəyir, amma qadın bizə xahiş eləyir, yalvarır ki, mən boşanmaq istəyirəm. Amma eləsi də var ki, dözmək istəyir və ailəni saxlamaq istəyir. Biz belə deyirik də, zorakılıqla bağlı ilbə-il rəqəmlər artır. Və təəccüb eləyirik ki, narahat oluruq ki, rəqəmlər artır. Mən hesab eləyirəm ki, bu normaldır. Rəqəmlər niyə artır? Çünki biz deyirik ki, marifləndirək, insanlara ayrıldaq və onların hüquqları müdafiə olunmalıdır. Qadın öz hüquqlarını bilməlidir və tələb eləməlidir. Bəli, qadın öz hüququnu bilir və tələb eləyir. Və təbii ki, rəqəm artır. Rəqəm artır, çünki zamanında əgər qadın dözürdüsə bu zorakılığa, amma bugün dözmək istəmir. O müraciət eləyir və boşanmaq istəyir. Kişi isə boşanmaq istəmir. Yəni, müxtəlif belə münasibətlər var. Səhqət xanım, belə bir deyim də var. İndi maraqlı olardı həm sizin münasibətiniz, həm sizin, təbii ki, anladın. Deyirlər ki, ölkələrə qadınlar rəhbərliyi eləsəydi, müharibələrin sayı az olardı. Nə qədər doğrudur. Mən məsələn, dünən Avropa parlamentində Estoniyanın baş naziri gənc bir xanımdır. Amma xeyli belə agresiv deməzdim, amma sərt danışırdı. Yəni, bu Ukrayna-Rusiya hadisələrlə bağlı. Sizcə necə deyindir? Bir sülh daha çox mu olardı? Yoxsa indi var da kişi egosu var. Tutalım, nə bilim, Putin belə dedi, Zelenski elə dedi. Nə biləm, Erdoğan bir başqa şey dedi, Biden bir başqa şey dedi. Sizcə? Qadın siyasəti çox güclüdür. Nə mənədə? Yəni, qadın ailədə o salamat çıxmaqdan ötürü, ailəni qorumaqdan ötürü müxtəlif fəndlər işlədir. Hə, onun heç bir şəkifəm yoxdur, elədir. Bu həqiqətdir, bu reallıqdır. Yəni, burada güclü və gücsüz tərəfi var. Qadın gücsüz hesab olunur, kişi güclü hesab olunur. Və qazanmaq üçün qadın müxtəlif fəndlərə də, əl atır və ailədə o mövqeyini saxlamaq istəyir. Siyasətdə yumşaq qüvvə deyirlər. Yəni, bu yanaşmadan götürsək, qadın əgər ölkə rəhbəridirsə, bunun müxtəlif yanaşmalı ola bilər. Yəni, bu situasiyada lavirvət eləyə bilər və təbii ki, çalışar ki, müharibə olmasın. Qadın bir mənalı müharibənin əleyhinə ola bilər. Bununla bağlı bir sual da verim. Hətta belə bir fikirlər də ola bilir ki, kişi rəhbər nəsə bir iş görəndə ailə barədə o qədər də düşünmür, amma qadın, xanım öz evladlarının gələcəyini daha çox düşünür və bu baxımdan da özünün tutalım bugünkü siyasətini, davranışını, uşaqlarının gələcəkdə əziyyət çəkməməsi baxımından o
istiqamətdə qurur. Nə qədər doğrudur sizin xanım kimi münasibətiniz? Qadın daha humanist yanaşır. Məsəl üçün, mən icra hakimiyyətinin başçısı işləmişəm. Mən bir şəhərə rəhbərlik eləmişəm 10 il. Və bu olub... Onda sərt rəhbər olub. 95-2005-ci illər olub. Hı-hı. Yəni, ölkədə ən çətin durum çətin olan vaxtı. Özdə Şirvan şəhəri, onda Əli Bayramlı idi. Sənaye fəhlə şəhəri idi. Zavodlar, fabriklər, hər şey deyanmışdı. Və mən ora başçı təyin olundum. Mən o ağır şəraitdə o insanları idarə eləməli idim. Talım ki, bir binada işıq sönürdüsə, bütün bina əhalisi gəlirdi icra hakimiyyətinə və məni görmək istəyirdi. İcra başçısını, yəni mavini zad onları qan eləyir. Mən mütləq düşməli idim və onlarla görüşməli idim, danışmalı idim. Birinci şəxsi görmək istəyirdim. Mən belə deyim də, yəni özümə görə demirəm və dediyim kimi o zaman haradasa 7 qadın icra hakimiyyətinin başçısı işləyirdi. Lənkəranda Dülübə xanım var idi, Dəvəçidə Sündüz xanım var idi. Yəni, belə deyim, bizim yanaşmamız həqiqətən qadın kimi tamam fərqli idi. Misal üçün gəltirirəm məsələni şəhid ailələrinə. Mən heç vaxt şəhid ailələrini icra hakimiyyətinə çağırıb onlara konvert verməzdim. Mən onu, ümumiyyətcə, onların mənən əzilməsini hesab eləyirdim. Onlara qarşı hesab eləyirdim ki, bu qəlblərinə, xətirlərinə dəyən bir məqamdır. Çünki əgər yardım eləyirsənsə, ged elə onun qapısında elə günə. Şəhid ailələri cəmiyyəti var idi. Biz bayramlarda əgər nəyisə eləmək istəyirdiksə, hər şey hazırlanır və hər kəsin qapısına verilirdi. Və yaxud mən hər şəhid ailəsinin doğum günündə o ailəyə gedərdim mütləq və o ailə ilə görüşərdim, dərdləşərdim və onun könlünü alardım. Çünki ictimai-siyasi durumu normallaşdırmaqdan ötürü müəyyən metodlar seçmək lazım idi. Ən ağır kateqoriyada Qarabağ əlilləri idi, şəhid ailələri idi, qazilər idi ki, hansı ki onlarla bax, müəyyən dil tapmaq lazım idi. Qapı-qapı gəzib onların könlünü alardım. Amma kişi bunu heç vaxt eləməm və heç bir rayonda bu proses getməyib. Yəni, qadının daha humanist yanaşması, qadının məsələlərə tamam ailə nöqtəyi nəzərdən yanaşması, fərqli yanaşması, yəni kişi ilə müqayisədə cəmiyyətin inkişafı üçün daha müsbət nəticələr verə bilər, nəinki kişi. Kişi sərtdir, kişilər tamam ayrı düşüncəyə idarə eləyirlər, qadınlar ehtiyat eləyirlər, öz adlarına ləkə gətirməyə ehtiyat eləyirlər. Yəni, mən qadınam, mənim adım rüşvətxorluqda çıxmasın, başqa köbutluqda çıxmasın, insana münasibətdə başqa cür hallanmasın. Yəni, qadın öz adını qoruyur, öz şərəfini qoruyur. O nöqtəyi nəzərdən idarə eləyir və yanaşması da belədir. Yəni, mən öz praktikamdan müqayisə eləyirəm kişilərlə. Və müəyyən rayonlarda icra başçısı işləyən kişilər var idi. Bəzən biz polemikaya girirdik, fikir mübadiləsi aparırdıq, işimizlə bölüşürdük. Mən həmişə onlara irad tuturdum, deyirdim, siz necə belə şey eləyə bilərsiniz? Yəni, belə olmaz, belə yanaşmaq lazımdır, belə eləmək lazımdır. Ona görə qadının idarə etməsi doğrudan da kişidən fərqlidir və humanistdir. Sizcə? Az əvvəl siz dediniz ki, dünyanı qadınlar idarə etsəydi necə olardı? Ötən həftə bir məqalə oxumuşdum. Amerikanın keçmiş prezidenti belə bir açıqlama vermişdi ki, qarşılaşdığım bütün qadınlar məndən ağıllı olublar. Yəni, bir kişinin bunu qəbul etməyi və bunu mətbuata açıqlamağı həqiqətən böyük bir addımdır və cürətkar bir addımdır. Və o ki, qaldı qadının cəmiyyətdə rolunu, cəmiyyətdə qadın olaraq dünyaya gəlmək həyata 1-0 geridə başlamaq deməkdir. Çünki doğulduğumuz halda bizim belə deyək də, cəmiyyətimizin harada 90%-ində qadın doğulanda sən sus, sən danışma, sən sakit dur, qız uşağısan, filan yerə getmə, qız uşağısan səsin möhkəm çıxmasın, qız uşağısan evə qonaq gələndə qonaqların içinə doğulanda çıxma. Doğulanda elə deyirlər, eybi yoxdur. Hə. Qızı da eybi yoxdur. Hə, yəni, uşaq vaxtından ailədə bizim o hüquqlarımız artıq, belə deyək də, yerindəcə boğulmağa başlayır və müəyyən yaş həddinə gəlib çatdıqdan sonra qızlarımızda özgüvənsizlik problemi yaşamağa başlayır və hər hansı bir addım atanda və müstəqil qərar vermək anı gələndə o qızlarda artıq özlərinə güvən formalaşmır, çünki
uşaq vaxtından bu özgüvən ailədə boğulub. Valideynləri tərəfindən, ata tərəfindən, qardaş tərəfindən, qız uşağı rəfiqəsi olmaz, qız uşağının rəfiqəsi anası olar, qız uşağı çölə çıxmaq. Yəni bu tip, hələ də indiki dövrdə də, elə paytaxtımızın özündə də belə ailələr kifayət qədərdir. Və hesab edirəm ki, yəni ilkin olaraq valideynlərin özünü bu barədə təlimlər keçmək lazımdır ki, müstəqil övladlar böyüdə bilsinlər. Çünki bugün hər uşaq dünyaya gətirən ana deyil. Yəni ona ana statusu vermək olmaz. Ən azından o uşağa bir şəxsiyyət kimi yanaşmalıdır və cəmiyyətimizdə bir şəxsiyyət formalaşdırmalıdır və mən belə hesab edirəm bunu. Valideynləri maarifləndirmək, tərbiyə eləmək artıq gecdir, keçmiş etapdır. Bundan sonra bu yaşa qədər bu düşüncə ilə, bu şuurla, bu təfəkkürlə gəliblərsə, indi yeni nəsil yetişir. Bax, o nəsili belə formalaşdırmaq lazımdır ki, kişi və qadın fərqi olmamalıdır. Biz insanıq. İnsan kimi dünyaya gəlmişik və hüquqlarımız bərabərdir. Yəni, fərqi yoxdur. Bu kişi vəzifəsidir, qadın vəzifəsidir, peşəsidir. Peşələr hamısı hər bir insanlıq üçün eynidir. Hər bir qadın hər bir vəzifədə, hər bir peşədə çalışa bilər, işləyə bilər. Sadəcə qadın istəməlidir bunu. Qadın istəməsə, özü şəxsən istəməsə, onun şuurunda, düşüncəsində bu formalaşmasa, onu zorla gətirib o hansısa peşəyə sahib etmək olmaz. Amma bu istiqamətdə biz danışmalıyıq. Gəncliklə işləməliyik, gəncliklə danışmalıyıq. Bugün yetişən gənclik o stereotiplərdən uzaq olsun. Yoxsa bugünkü nəsili təzədən dəyişmək mümkün deyil. Amma qəribə bir şey yadıma düşdü. Deməli, biz neçə ili, təxminən 2008-ci il idi. Amerikada prezident seçkiləri ərəfəsində bir qrup Azərbaycan jurnalistini o dövlət departamentinin xüsusi proqramı var. Onunla dəvət eləmişdilər Amerikaya və orada bir jurnalda idik. Politico jurnalı var. Onlar yəni siyasi məqamlarla məşğuldurlar, proqnozlar verirlər və o zaman da namizəd Obama idi, Barack Obama. Amerika tarixində ən demokratik ölkə sayırıq da, indi demokratiyanın öncüllərindən biridir. O zaman bizə dedilər ki, Amerika, demək, o zaman da deyəsən, Hillary Clinton o zaman da namizədliyini vermişdi və nəticədə sonradan mən bir sıra o Amerikalı jurnalistlərlə danışmaq imkanım oldu. Dedim, bəs necə oldu? Bəs, Obama uddu, ilk Afro-Amerikalı demək, prezident oldu. Amma Clinton elə bir tanınmış və məşhur ailədən də, həm də siyasətçi idi ki, o niyə uda bilmədi? Mənə qayıdıb dedilər ki, Amerika Afro-Amerikalı olsa da, kişi prezident seçməyə hazırdır. Amma qadın prezidentin seçilməyinə hələ hazır deyil. Eyni zamanda da mənim yadıma Pakistanın baş naziri Benazir Bhutto düşür. Yəni, qatı müsəlman ölkəsi Pakistan və Benazir Bhutto düzdür, onların ailə ənənəsi var idi. Amma onu Pakistan kimi bir cəmiyyət qəbul eləyirdi ölkənin rəhbəri kimi. Qəribə, yəni, məqamlar var burada. Sizcə? Aha. Əslində, bu, məsələn, seçilmək, təyinat, vəzifələr, bunları bəlkə də haradasa biz analiz eləyə bilərik ki, niyə qadınlar olmur filan. Amma, məsələn, sadəcə o vəzifə təyinatla bağlı olmayan məsələlər də var ki, orada da biz qadınların biraz geridə qaldığını görürük. Əlbəttə ki, qadınların geridə qaldığını biz fəxrlə demirik. Biz bilirik ki, bu sosial məsələlər, məişət qayğıları, qadınların ailədəki rolu, onlar da var. Məsələn, yazıçılar, sənətin fərqli sahələrində də biz görürük ki, qadınlar geri qalırlar. Məsələn, neçə xalq yazıçısı, qadın xalq yazıçımız var. Məsələn, geri qalmaları azdır sayılar. Azdırlar. Ya, bu da hələ geri qalmaq deməkdir. Yəni, onu əllərindən almırıq ki, məsələn, bir yazıçı hansı şəraitdə böyüyür ki, tutaq ki də, kitab alırsan, kitab oxuyursan, yazırsan.
Yəni bunu məncə Azərbaycanda hansısa qadının, qadınların, qızların əlindən almırlar. Ya xalq rəssamları heç bu fəxri adları yanına qoymasaq da onlar rəssamlar, şairlər, yazıçılar, digər sənət adamları arasında da görürsən ki, passivdir xanımlar. Bunlar indi çünki o deyirsiniz ki, hüquqları əlindən alınmır. Bugün elə adi müsahibə alanda da belə müsahiblərimin çoxu deyir ki, əslində mən başqa sahəyə, məsələn, incəsənət sahəsini istəyirdim, ancaq mənim valideynlərim icazə vermədilər ki, mən o ixtisası seçim. Ona görə valideynlərimin təhriki ilə bu ixtisası seçdim. Çünki fəalidə deyirlər ki, qadın ya həkim olar, ya müəllimə. Onlar icazə vermədilər ki, mən başqa ixtisası seçim. Yəni sizin o fikrinizlə razı deyiləm ki, yəni qadın özü öz istədiyi ixtisası özü seçə bilmir. Mən sizə bir elementar misal söyleyeyim. Təxminən 79-cu ilin söhbətidir. O zaman mən xarici turizm idarəsi deyilən bir qurum var idi, orada çalışırdım. Və biz reklam bukletləri hazırlamalıydıq Azərbaycana turist dəvət eləmək üçün. O zaman Kervansara restoranının birincisi açılmışdı və ora demək bukletlər çəkmək üçün indi süfrə başında təbii gözəl bir xanımın olmağı daha çox diqqəti cəlb eləyir. İnanırsınız, şəkil çəkdirməyə bir xanım tapa bilmirdik. Hətta Bakı rusları belə razılıq vermirdi. Amma indi tamam başqa cürdür vəziyyət. Yəni belə deyək də indi hamı daha tamam başqa cürdür. Açıqlıqdır, yəni daha gözü açıqlıqdır. İndi onun mənfi, müsbət cəhətləri var, yoxdur, o bir başqa məsələ. İnkişaf belə gedir, yəni. Amma daha yenə də geri qalırlar. Yəni bu... Azdılar. Geri qalırlar deyəndə siz... Yo. O azdılar mənasında işlədir yəni. Yəni geri qalırlar deyəndə bu biraz qadınları aşağılamaq kimi çıxır, ey Ulcay? Yox, qadınları aşağılamaq deyəndə ki, məsələn, bir misal çəkirəm də, bir yazıcı kimi, şair kimi. Hı-hı. Mənim ağlıma gəlmir ki, hansısa bir məclisdə, tədbirdə kimsə qalxa bir xanım şairin, şairənin bir misrasını deyə. Niyə ki? Zövq niyə qalaraq. Mənim ağlıma gəlmir, yadıma düşmür. Görürsün məclisdə bir boş qalma olmuyor. Daha çox kişi məclisində olmuşsunuz, yəni kişilər daha çox sənət bu... Cinslərə ayrılmır da, heç yəni o kişilər belə... Yox, aydındır. Yəni təsəvvürünüzə gətirin ki, bizim Xurşudbanın atıvanımız olub, ona nə deyirsiniz? Özə nə vaxt olub? Düzdür, Mirvari Dilbazımız olubdu, xalq şairəmiz, amma yenə də insanların olabilsin, əzbərində onların, qalmır. Yox, ola bilsin, mövzular bir qədər başqa cürdür. Çünki indi kişi məclisində müəyyən bir fikir ola bilir. Amma mən düşünmürəm ki, geridə qalır. Yox, az ola bilər. Və ümumiyyətlə bu yəni bu barədə çox düşünə bilərik və çox da fikirlər söyləyə bilərik. Və bu belə deyək, mükalimə heç vaxt mübahisə demirəm, mükalimə bitməyəcək və hər tərəf müəyyən mənada öz mövqeyində qalır, amma eyni zamanda mən məsələn deyərdim ki, İndən belə əgər mən indi yaşda sizdən böyüyəm biraz, geridə qalır deməyim, deyin, daha azdılar. Bu verilişdən sonra xanımlar tərəfindən lins olunacaqsınız. Sadəcə bu sahədə yazıcı, şairə qadınlarımız bu günləri o qədər də az deyirlər, kifayət qədərdirlər. Sadəcə onların barəsində məlumatlıq azdır. Yəni biz komitə olaraq bu təbəqədən olan qadınlar bizə çox müraciət edirlər kitablarını. Təqdim edirlər. İndi bax, 44 günlük müharibə ilə bağlı bizə nə qədər qadın müraciət edib, o səhifədə yazdığı kitablarını təqdim ediblər. Biz indi düşünürük onların o təqdimatını və imza gününü keçirdək. O kitabları indi toplayırıq. Onların haqqında məlumatlıq azdır. Bax, bunu mən qəbul edərdim. Məlumatlıq azdır. Bugün gənc qızlarımız var, hansı ki şairədlər, yazıcıdırlar. Onlar özlərini cəmiyyətə təqdim eləmə məqamı zəifdir. Bax, bununla mən razılaşa bilərəm. Amma qadınlarımız var ki, bu istiqamətdə... Əslində, mənim bu məsələdə çox təəssüf ki, biraz fikrim fərqlidir. Bunu mən qətiyyən mübahisə üçün demirəm. Çünki sənət elə bir şeydir ki, adicə
bu ədəbiyyatından danışırıqsa, bugünkü günümüzdə sosial şəbəkələr yazıçıya, şairə tanınmaq üçün, sevilmək üçün kifayət edir. Bunun heç digər sahələrinə keçməyəm. Sadəcə sosial şəbəkələr kifayət edir. Əgər xanımlar burada, necə dediniz, geridə qalırlarsa? Yo, azdılar. Azdılarsa. Bunun səbəbi mənə görə istedad baxımından artıq geridə qalmaq deyəcəm misin? İstedad baxımından kişilərdən nisbətən daha az. Mən də az çox ədəbiyyat adamı sayıram özümü. O istedada qalanda pusat o qədər rusların bir sözü var, onu çox xoşlayıram, yəni o söz ütməz. O qədər bezdardır bizim kişi, şair yaşlılarımız var ki, yəni onların sayının çox olmağındansa olmamağa yaşlı. Düzdür, təəssüf, belə şirin bir yerdə verilişimizin vaxtı bitir. Mən qəti əminəm ki, biz qol cəhətdən, fiziki cəhətdən, qadınlardan kişi olaraq güclü olsaq da, qadınlar mənən bir çox hallarda bizdən daha güclü olurlar. Çünki onların boynunda tək bir, hansısa bir işdə işləmək məsuliyyəti deyil, həm də ailənin məsuliyyəti var, evlatların məsuliyyəti var, hətta həyat yoldaşının məsuliyyəti var, onu belə deyək də, bəxt edeyim kimi. Hə, indi deyə bilmirəm onu. İdarə eləmək məsuliyyəti var və eyni zamanda da, bilirsiniz, hərdən eşidirdim, yəni bizim böyüklərdən də, deyir, mənim ancaq oğlanlarım oldu, amma hayif bir qızım olmadı. Çünki insan yaşlananda o mehribançılığı, o diqqəti, o nəvazişi, nəzakəti. İndi biz bir çox hallarda kişi olaraq bəlkə də daxildə nəsə hiss eləyirik, amma onu bir üzə vermirik. Xanımlarda bu daha açıq olur. Və mən bir şey də yadımdadır, qabaqlar, yəni indiki devrə aid edə bilmirəm, kişilər öz uşaqlarını nə qədər çox istəsələr də qucaqlarına almırdılar bizim cəmiyyətdə. Yəni, kişidir, mən öz hisslərimi bir üzə verməməliyəm. Təbii, qağısına qalacam, amma ayıbdır bu mənadakı kişi uşağı qucağına alır. Və mən bir şeyi də deyim ki, məsələn, indi mənim valideynim, atam ömründə bizə qurban olum kəlməsini deməyib. Amma qayğımıza qalıb bilirəm ki, çox istəyib bizi. Söhbətimizi bitirmək istəyirəm icazənizlə. Hamınıza təşəkkür edirəm və Azərbaycan qadınının güclü, Azərbaycan qadınının gözü açıq, Azərbaycan qadınının ailənin və cəmiyyətin nə demək olduğunu anlayan bir bizim vətəndaşımız olacağına qətə əminəm. Sağ olun, hörmətli xanımlar və cənablar, gələn görüşlərə dək.